Martın 28-dən Yevlaxta əhaliyə xidmət göstərən Bərdə Asan xidmətinin əməkdaşları öz fəaliyyətlərini aprelin 26-sına qədər davam etdirəcəklər. Bildirək ki, gün ərzində Asan xidmət tərəfindən 300-400 müraciət qəbul olunur. Göstərilən xidmətlər Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələlər Dövlət Komitəsi tərəfindən təqdim olunur. Daxili İşlər Nazirliyinin təqdim etdiyi xidmətlər şəxsiyyət vəsiqələrinin verilməsi, dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi, dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsidir. Ədliyyə Nazirliyi notariat fəaliyyəti ilə bağlı xidmətlər və qeydiyyat şöbəsinin əməliyyatları nəzərdə tutulmuşdur. Əmlak məsələləri üzrə Dövlət Komitəsi tərəfindən mənzillər üzərində mülkiyyət hüquqlarının ilkin və təkrar dövlət qeydiyyatına alınması, fərdi yaşayış evlərinə təkrar mülkiyyət hüquqlarının verilməsi nəzərdə tutulmuşdur.